Pekin'de Asya Sakit Okean İktisadi Teşkilatının sammiti devam edir. 10 oyabrın 5'inden 11'ine dek Asya Sakit Okean tərəfdaşlığı vasitəsilə gələcəyin formalaşdırılması mövzusu altında keçirilir. Bu tədbirə görə şəhərdə gücləndirilmiş təhlükəsizlik tədbirləri işə salınıb. Bəzi yollar və metro stansiyaları bağlanıb. Paytaxtda havanın çirklənməsinin azaldılması üçün 200 kilometr radiusda bir çox müəssisələr içini dayandırılıb. Gözlənilir ki, onlar yalnız noyabrın 12-sində işini bərpa edəcək. Bundan başqa avtomobillərin hərəkəti məhdudlaşdırılıb. Xanşan rayonunda cümə axşamı fabriklər işləməyib. Yerli sakinlər bundan çox məmnun qalıb. Yeri gəlmişkən, havanın çirklənməsinin qarşısını almaq üçün hakimiyyət müəssisələrin bağlanmasına tez-tez əl atmır. Sonuncu dəfə 2008-ci il Olimpiya oyunlarının keçirilməz zamanı belə bir tədbir görülüb. Ümumilikdə, hələlik problem kompleks şəkildə həll edilmir. Maksimum halda avtomobillərin nömrələrinə görə, bəzilərinə tək günlər, digərlərinə isə cüt günlər yola çıxmaq qadağan edilir. Bundan başqa insanlara qəbiristanlıqlarda ənənəvi qayda olan ölülərin paltarlarını yandırmaq qadağan edilib. Məmurların fikrincə, bu, külün atmosferə düşməsinin qarşısını alır.